Bakıda Güllüstan Sarayında Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin birinci iclasları keçirilir. Prezident İlham Əliyev tədbirdə iştirak edir. Tədbirdə çıxış edən dövlət başçısı bildirib ki, dünya dəyişib, enerji təhlükəsizliyi məsələləri hər ölkə üçün daha çox əhəmiyyət kəsb edir. Enerji təhlükəsizliyi həmçinin milli təhlükəsizlik məsələsidir. Biz yeni marşrutların qurulması və yeni resursların cəlb olunması sayəsində işləyirik. İndi görürük ki, bu heç vaxt olmadığı qədər vacibdir. Yaxşı haldır ki, biz hər şeyi bir vaxtında edirik və vaxt itirmədik. Cənub Qaz Dəhlizinin icrasında müəyyən yubanmalar oldu, lakin bütövlükdə biz çalışdıq ki, onu mümkün qədər tez başa çatdıraq. İndi isə biz artıq onun genişləndirilməsi haqqında danışırıq, deyə dövlət başçısı bildirib.